Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanın baş naziri Nikol Paşinyan videosu ile yeniden gündem olub. Oxu24.com haber verir ki, Telegram kanallarında Ermənistanın baş naziri Nikol Paşinyanın hayat yoldaşı Anna Akopyanla Dilican şəhərində küçələri təmizlədiyini əks etdirən video yayıb. Qeyd olunan videoya sosial şəbəkələrdə çox sayda ironiyalı şərhlər yazılıb. İstifadəçilər bu yolla Paşinyanın güya sadə olduğunu göstərmək istədiyini qeyd ediblər. Həmin videonu Telegram kanalında izləyə bilərsiniz.